Murad müəllim, artıq pambıq yığımı sezonu işə çatmaq üzrədir, əsas yığım başa çatıb. Hökumət keçən illərə nisbətən bu il daha çox pambıq sahələrində pambıq əkdirib. Sizin bununla bağlı gözləntiləriniz nədir, fikirləriniz nədir? Sizcə hökumət bu il uğur əldə edə biləcək? Çox təəssüflər olsun ki, hökumətin apardığı, deyək ki, yanlış siyasət nəticəsində nəinki pambıqçılığı inkişaf etdirmək olmadı, həm də heyvandarlığı sıradan çıxartdılar və ümumiyyətlə demək olar ki, artıq vəziyyət elədi ki, gələcəkdə bizim fermerlər pambıq əkində maraq göstərməyəcək. Bu da onunla bağlıdır ki, bu il məhsuldarlıq çox aşağıdır. Yəni, həmi aqrotexniki qaydalara əməl olunmadı. Digər tərəfdən deyək ki, su çatışmazlığı, su problemi yarandı və əlbəttə bu da ümumi məhsuldarlığa təsir etdi. Hətta sizə deyim, indi pambıq yığımı çox çətinliklə həyata keçirilir. Ona görə ki, adamlar 10 qəpiyə pambığı yığmaq istəmirlər və maşınlar da, pambıq yığan maşınlar da kifayət qədər deyil. Bu günə olan məlumata görə, Dövlət İstatistika Komitəsinin verdiyi məlumata görə, 136 min hektardan cəmi 50 min ton pambıq əldə olunub. Bu deməkdir ki, hər hektardan 367 kiloqram pambıq əldə olunub. Əgər keçən ilki göstərici də kifayət qədər aşağı idi, yəni 16,3 sentimetr hər hektardan pambıq əldə olunmuşdu. Əgər keçən ilki qədər pambıq, yəni yığımı üçün kifayət qədər yəni uzun müddətə ehtiyac var. İndi təsəvvür eləyin, əgər indiyə kimi cəmi 367 kiloqram hər hektardan pambıq əldə olunubsa, yəni təxminən 210 min ton pambığı əldə etmək üçün nəinki yanvar ayı, hətta mart ayına qədər pambıq yığımı həyata keçirilməlidir. Halbuki bir o qədər məhsul yoxdur. Yəni, məhsul azdır və məhsulun keyfiyyəti aşağıdır. Dediyim kimi, indi də pambıq yığımı sürətlə həyata keçirilmədiyi üçün indi mövsümü yağışlar başlayıb, artıq bu da öz təsirini göstərəcək. Həmi pambıq yığımına təsir edəcək, digər tərəfdən də pambığın keyfiyyətini aşağı salacaq. Aparılan siyasət, biz əvvəlcədən demişdik, avanturist siyasətdir və əlbəttə artıq biz bu siyasətin mənfi təsirini görürük. Bu da nə ilə bağlıdır? Hökumət demək olar ki, örüş sahələrini, təbii biçənək ərazilərini və yonca sahələrini pambıq əkini üçün istifadə verdi və digər tərəfdən heyvandarlıqda ciddi problem yaratdı. Və biz bu il ətə, südə və digər heyvandarlıq məhsullarına olan ehtiyacımızın bir hissəsini idxalın hesabına ödəməli olduq. Bu il ət idxalı 2,5 dəfə artıb, süd və süd məhsulları idxalı 70%-dən çox artıb və ümumilikdə sadalamaq olar, yəni heyvandarlıq demək olar ki, artıq sıradan çıxmaq üzrədir. Əslində, deməli, bu il 100 min hektara qədər, dediyim kimi, örüş sahələrindən pambıq əkini üçün istifadə olundu və əvvəllər də təxminən 150 min hektar deməli, örüş sahələrini əkinə verdilər və orada taxıl istehsalına məşğul olurlar. Halbuki ölkə özünün taxıl məhsullarına olan tələbatını da ödəyə bilmir. Bildiyiniz kimi, hər ildə ölkəyə 1 milyon 500 min tona yaxın buğda idxal olur. Yəni, ərzaq buğdasına olan ehtiyacımızı da biz idxalda hesab edirik. Aparılan siyasət yanlış idi, avantürist siyasət idi və hökumətin bu yarıtma siyasəti nəticəsində demək olar ki, pambıqçılıqda da nəyəsə nail olunmadı. Əksinə dediyim kimi, fermerlər bu sahədən düşünürəm ki, yaxın illərdə məşğul olmaqdan imtina edəcəklər. Ona görə ki, onlara gəlir gətirmir bu sahə. Pambığın alış qiyməti aşağıdır, 50 qəpik çox aşağı qiymətdir. Qonşu ölkələrdə İranda 70 qəpik, üzr istəyirəm, 90 sentə alırlar 1 kiloqramlı pambığın. Bizim Azərbaycan manatı ilə 1 manat 50 qəpiyə. Əlbəttə, belə halda bu bizim kəndlilərə, fermerlərə sərf etmir və düşünürəm ki, onlar gələcəkdə pambıq istehsalına maraq göstərməyəcəklər. Bu, sizin adlandırdığınız bu hökumətin pambıq siyasətinin avantürist olması növbəti ildə davam edəcək mi? Əgər edəcəksə, bu nəyə əsaslanır? Axı, sizin dediyiniz kimi həm də pambıqçılığından əlavə digər sahələrdə bu gerilətdi. Bu, nəyə səbəb olacaq əgər gəlinə davam edəsəm? Bu
Bilirsiniz, ümumiyyətlə hakimiyyətin hər hansı bir addım atacağını proqnozlaşdırmaq biraz çətindir. Ona görə ki, bunlar deyək ki, o vəziyyətə uyğun, situasiyaya uyğun addım atmırlar. Yəni, əlbəttə, ola bilsin bunlar inadkarlıq göstərdilər, yəni daha çox ərazidə pambıq əkinini gələcəkdə həyata keçirdilər və düşünmürəm ki, bu yaxşı nəticə verəcək. Artıq bunlar problemlə üzləşiblər. Problem nədən ibarət? Birinci növbədə su çatışmazlığı bu il ciddi problem oldu. İkinci növbədə deməli, əkinə maraq artıq fermerlər göstərmədi. Bunlar məcburiyyət qarşısında qalıb yerli icra orqanlarının nümayəndələrinə, bələdiyyə rəhbərlərinə, məktəb müəllimlərinə tapşırıq verməli oldular və bu da bir nəticə vermir. Yəni, bu sahə gəlir gətirmədiyi halda, bu sahəyə deyək ki, yenə deyək ki, hər hansı bir formada, süni sürətdə insanları məcbur edib əkinə, deyək ki, pambıq əkininə, səpininə sövq etmək, bu yaxşı nəticə vermir. Ona görə də düşünürəm ki, bunların içində bu deyək ki, vəziyyəti başa düşən kimsə tapıla bilər və bunları başa sala bilər ki, pambıqçılıq Azərbaycanda bu formada inkişaf etdirmək mümkün olmayacaq. Ona görə ki, fermerlər marağında olmalıdır. Bu sahə gəlir gətirməlidir. Fermerlər istehsal etdiyi məhsul rəqabət qabiliyyətli olmalıdır. Dünya bazarına çıxarılmalıdır. Biz onu daxildə emal edə bilmirik. Yəni, yüngül sənayedə istehsal etdiyimiz pambıqdan istifadə edə bilmirik. Və bizim ölkə istehsal etdiyi pambıq təəssüflər olsun ki, keyfiyyəti aşağı olduğu üçün əsasən biz Rusiyaya ixrac edirik və bu məhsul ucuz qiymətə təklif olunur. Yəni, əlbəttə belə olan halda bu kəndliyə, fermerə demək olar ki, gəlir gətirmir. Ona görə də düşünmürəm ki, hakimiyyət əgər növbəti ildə də yəni eyni addımı atarsa, bu sahələrin genişləndirilməsinə, yəni pambıq əkini sahəsinin genişləndirilməsinə deyək ki, hər hansı bir formada maraq göstərərsə, bu yaxşı nəticə verməyəcək. Artıq heyvandarlıqda ciddi problem yaranıb və digər tərəfdən bunlar deyək ki, ölkədə təxminən 500-600 min hektar şoran torpaq var. O şoran torpağı münbit hala salmadan, bunlar deyək ki, mövcud olan əkin sahəsindən, yəni o sahələrdəki fermerlər, kəndlilər deyək ki, tərəvəz istehsalından məşğul olurdu, tərəvəz əkinindən məşğul olurdu. Deyək ki, digər o sektorlarda fəaliyyət göstərirdi. İndi o torpaqların hesabına pambıq əkinini genişləndirmək bu daha pis nəticə verəcək. Yəni, bir tərəfdən dediyim kimi, heyvandarlıq artıq sıradan çıxmaq üzrədir. Bizdə örüş sahələri onsuz da az idi, kifayət qədər deyildi. Digər tərəfdən yem istehsalı zəifliyi, bu il bildiyiniz kimi yemin qiyməti, otun qiyməti 3 dəfə bahalaşıb. Bu il taxıl istehsalı 400 min ton azalır. Bu deməkdir ki, heyvandarlıqda ciddi problem olacaq. Yemin azalması və taxılın azalması əlbəttə bu heyvandarlıqda məhsul istehsalında özünü göstərəcək. Məhsulun istehsalı azalacaq, onun maya dəyəri yüksək olacaq və bu da deməli bazarlarda qiymətlərdə özünü göstərəcək. Qeyd etdiyiniz kimi ölkədə artıq heyvandarlığın da sıradan çıxması riski yaranıb. Sizcə artıq oktyabr ayıdır, qalardan sərt qış gəlir. Bu sərt qış aylarında ət və ət məhsullarının qiymətində artım gözlənilirmi, yoxsa sabit qalacaq? Artıq ətin qiymətində, yəni yay aylarında artım oldu və ümumiyyətlə yay aylarında ətin qiymətində heç vaxt artım müşahidə olunmurdu. Ona görə ki, mövsümdə heyvanlar çıxarılırdı örüş sahəsinə və bir o qədər də kəndlilər, fermerlər xərç çəkmirdi. Ona görə də məhsulun maya dəyəri ucuz olurdu və ona görə də ucuz təklif edirdilər. İndi yay ayında ətin qiymətinin qalması, südün qiymətinin artımı, əlbəttə bu ondan xəbər verir ki, bu sahədə dediyim kimi çox ciddi problemlər var. Və getdikcə, indi təsəvvür edin, ot istehsalı azalıb və dediyim kimi qüvvəli yem istehsalında əsas komponentlər, yəni taxıl istehsalı azalıb. Əlbəttə bu o deməkdir ki,
bu məhsulların qiyməti yüksək olacaq və bizim kəndlilər də əsasən deyək ki, ət istehsalında və süd istehsalında otdan, qüvvəli yemdən istifadə edirlər. Və bu da südün, ətin qiymətində artıma gətirib çıxaracaq. Südün, ətin qiyməti bahalaşacaq. Yəni, bu tendensiya gedəcək. Deyək ki, bizdə hər hansı bir ümid verici bir element də görünmür ki, gələcəkdə ətin qiyməti azala bilər. Yəni, hələ ki, hökumətin apardığı siyasət, demək olar ki, yəni, ətin, südün qiymətinin artımına azalmasına yönəlmir. Yəni, istehsalın artımına yönəlmir. Ona görə də biz gələcəkdə də ətin, südün qiymətində artım müşahidə edəcəyik. Sağ olun.